Və istəyirəm, bilə sizdən nə oxuyursunuz? Oxumayanlar da onu mütləq oxusun. Heç olmasa sübh və şam namazından sonra oxusun. Kitablar da şükür Allaha tərcümə olunub da indi hər yanda var bu şeylər. Heç bir dəqiqə vaxt aparmır. Bir dəqiqə vaxt aparmır. Ya aparsa bir dəqiqə, dəqiqə yarım. Bu duaları namazdan sonra oxuyun ki, fərqlənsin də ki, bu ay Rəcəb ayıdır. Təkcə dua oxumaqla yox, düşünməklə, təfəkkürlə, başqaları ilə münasibətimizi düzəltməklə. Görəcəyik ki, bax, həmin o gözəl səhnələr, gözəllikləri biz dünyaya təqdim edə bilirik bu gözəl aylarda. Dua belədir, ya mən ərcuhu li kulli xeyr. Ey, o Allah ki, bütün xeyirlər ondan gözlənilir. Yəni, xeyirlərin intizarındayım. Görün, nə gözəl Allahdır, necə vəsf olunur. Və əmənu səxətəhu əndə kulli şər. Və bütün şərlər vaxtı onun, ona, belə deyək də, ona sığınırıq. Onun yanında əmin amanlıqdayıq. Yəni, bütün xeyirlər ondan gözlənilir. Bütün ziyanlar, ziyanların uzaqlaşdırılması üçün ona pənah aparılır. Ya mən ərcuhu li kulli xeyr və amənu səxətəhu əndə kulli şər. Ya mən yu'til kəsirə bil qəlil. Ey aza çox bəxş eləyən. Heç nəyə böyük mükafat verən. Ya mən yu'til kəsirə bil qəlil. Ya mən yu'ti mən sələ. Ya mən yu'ti mən ləm yəsəlhu və mən ləm yarifhu. Ey Allah ki, istəyənə verirsən. Ud'uni əstəcib ləkum. İstəyim mən də verim. Ey o Allah ki, istəməyənə və onu tanımayana da verirsən. O Allah sanki səni tanımayana da nimət verirsən. Ətini bi məsələti iyyək. İndi ki, tanımayana da verirsən, mən ki səndən istəyirəm. Ətini bi məsələti iyyək. Səndən istəməyim səbəbi ilə bütün dünyanın xeyrini və ahirətin xeyrini mənə ver. Ümid gör nə qədərdir. Gör Rəcəb ayının fəzilətində bax ki, nə icazə verirlər istəyəsən. Ətini bi məsələti iyyək cəmiə xeyri dünya və cəmiə xeyri l-axirə. Dünyanın və ahirətin bütün xeyirlərini səndən istəyirəm. Vəsrif anni bi məsələti iyyək. Məndən uzaq elə, səndən istəməyin vasitəsilə, duam vasitəsilə. Cəmiyə şərri dünya və şərri l-axirə. Dünyanın və ahirətin şərrini, pisliyini məndən uzaq elə. Axırda deyir, fə innəhu qeyru mən qusin ma ətəyt. Sən o kəssən ki, bəxşişündə heç bir nöqsan yoxdur. Sən verəndə tam verirsən, nöqsansız verirsən. Fə innəhu qeyru mən qusin ma ətəyt və zidni min fəzlikə, ya kərim. Və öz fəzlindən neymətimi artır, ey kərim. Ya zəl cəlali vəl ikram, ya zəl mənnə və təvl. Xərrim şəybəti ələnlar. Axırda deyirsən ki, bu üzümü, bu saqqalımı cəhənnəm odundan qoru. Rəcəb ayının gündəlik duası idi ki, fürsət idi dedim, tərcümə eləyim ki, sizlər də onu oxuyanda mənalarını biləsiniz.